Salam uşaqlar. Bugünkü mövzumuz müəssisənin istehsal kommersiya fəaliyyətinin planlaşdırmasıdır. Bu mövzu 4 sualdan ibarətdir uşaqlar. İqtisadi strategiyanın formalaşdırması, ikinci sual müəssisənin iqtisadi strategiyasının hazırlanması mərhələləri, üçüncü müəssisənin istehsal proqramı və istehsal gücü və nəhayət 4-cü sual müəssisənin biznes planı. Əlbəttə, ilk növbədə biz sizinlə müəyyən etməliyik ki, planlaşdırma özündən nə əsaslanır? Yəni, planlaşdırma nədir və nə üçün lazımdır? Ümumiyyətlə, bizim fənnimiz də elə adlanır ki, istehsalın iqtisadiyyatı və menecmenti və idarə etmənin əsas funksiyalarından biri də planlaşdırmadır. Yəni, burada siz görürsünüz ki, daskada mən qeyd eləmişəm ki, idarə etmənin əsas funksiyaları planlaşdırmadır, təşkilatıdır, funksiyasıdır, əlaqələndirmə funksiya, motivasiya və nəzarət funksiyası. Və əlbəttə, ilk növbədə biz planlaşdırmadan danışmalıyıq və qısa formada mən istəyərdim sizinlə ümumiyyətlə bilim ki, plan nə deməkdir və proqnozlaşdırma nə deməkdir. Çünki biz strateji planlaşdırmadan danışanda, yəni ilk növbədə biz əlbəttə proqnoza və plan anlayışına belə deyək ki, fikir verməliyik. Bilərik ki, plan. Plan nədir uşaqlar? Yunan sözündən rəvan bərabər deməkdir. Yəni məqsədli məzmunu həcmi metodları, ardıcılığı icra olunma vaxtı göstərməklə müəyyən bir dövr üçün yerinə edilməsi nəzərdə tutulan iş və tapşırıqların məcmusu özündə əks etdirən sənəddir. Yəni, bax, buna fikir verməliyik. Bəli, plan müəyyən qədər bəhs olunarkən hər şeydən əvvəl müəyyən qədər fikir verməliyik ki, aydınlıq gətirməliyik plan, proqram və proqnozun vəhdəti ilə müəyyən qədər fərqli şərh olması müəyyən olmalıdır. Ümumiyyətlə, plan proqramda öz əksini tapan tədbirlərin rəvan bir qaydada realizə olunması məqsədi ilə həyata keçirilməsi nəzərdə tutulan konkret və kompleks tədbirlər sistemidir. Proqnozlaşdırma o perspektiv dövrü üçün iqtisadi inkişaf və sosial tərəqqinin əsas problemlərini, həlli yollarını, strateji məqsədlərinə nail olmaq üçün qarşıya qoyulan vəzifələrini yerinə yetirilməsinə dair elmi cəhətdən əsaslandırmış təsəvvür, mülahizə və tövsiyələrin məcmusudur. Və ona görə biz mütləq əlbəttə sizlə iqtisadi, belə deyək ki, strategiyanın, müəssisənin iqtisadi strategiyanın formalaşmasından danışmalıyıq və əlbəttə burada əsas təsərrüfat strategiyasının formalaşmasının belə deyək ki, ümumi şəkildə müəyyən vaxt dövründə müəssisənin inkişaf və fəaliyyət məqsədlərini eləcə də qarşıya qoyulmuş məqsədlərin əldə edilməsi üçün vəsaitlərdən istifadə üsullarının hazırlanması belə deyək ki, prosesi kimi göstərməliyik. Ümumiyyətlə, başa düşməliyik ki, təsərrüfat strategiyasının seçilməsi bir çox şərtlərdən asılıdır. Birinci, əlbəttə, rəqabət mübarizəsinin formalarının, onun gərginliyi dərəcəsidir, inflyasiyanın sürətidir, misal üçün, hökumətin iqtisadi siyasətidir, dünya bazarının milli iqtisadiyyatın müqayisəli üstünlükləridir və s. Və ona görə mən daha, belə deyək ki, çox təsərrüfat təcrübəsində müəssisələrin rəqabət qabiliyyətinin 4 səviyyəsini fərqləndirmək istəyərdim. Və daskada biz özü görürsünüz ki, 4 növ rəqabət qabiliyyətini, səviyyəsini əks etdirmişəm. Yəni, çünki strateji planlaşdırmada ən böyük, belə deyək ki, amillərdən biri, yəni strategiyanın seçilməsində ən böyük amillərdən biri də rəqabət mübarizəsinin formalarıdır. Beləliklə, birinci rəqabət səviyyəsi bazar taxtçasında yer almış kiçik müəssisələrdir. Onlar öz vəzifələrini istehlakçıları və rəqiblər üçün heç bir sürpriz vermədən müəyyən növ məhsulların buraxmaqda və istehsal planını dəqiq yerinə yetirməkdə görürlər. Yəni, bunlar kiçik məsələlərdir və olan o qədər də böyük imkanları yoxdur. Amma nəzərə almalıyıq ki, bu cür məsələlər böyüməyə və öz istehsalının miqyasını artmaqda, beləcə başlıqda, ya bazarlarda malik olduğu taxtçanın aşaraq, belə deyək ki, bazarın digər segmentlərinə
uğrunda rəqabət başlaya bilərlər. Yəni başqa bazarlarda da öz əksini tapa bilərlər. Ya da biz deyirik ki, bazarlardakı ilkin taxça, yəni öz səviyyəsini çiçəklənən bazara çevrilib və digər istehlakçılar üçün daha belə deyək ki, cəlb edici müəyyən qədər məhsulları istehsal edib və cəlb edici ola bilər. Yəni hansı halda bu ola bilər? Keyfiyyəti, qiyməti, malların göndərilməsi dəqiqliyi, istehsal xərcləri, xidmət səviyyəsi və s. sahələrdə rəqiblərin təklif etdikləri standartlarının belə deyək ki, ötüb keçmək üçün müəyyən üstünlüyü əldə etməsi çalışırlar. İkinci növ səviyyə, yəni biz götürsək sizindən rəqabət səviyyəsi, lider dalınca gedən səviyyədir. Belə müəssisələr sahənin belə deyək ki, aparıcı müəssisələrində mövcud olan texniki, belə deyək ki, yeniliklərli, texniki metodologiyadan, xammaldan, istehsalın təşkili metodlardan maksimal dərəcədə belə deyək ki, istifadə etməyə çalışırlar. Lakin saha daxili rəqabəti azacıq değişilən kimi bu cür müəssisələr çətin vəziyyətə düşürlər. Çünki onlar artıq belə deyək, liderların istifadə etdiyi standart belə deyək ki, addımlardan istifadə edirlər və öz çevikliyi müəyyən qədər itirirlər. Yəni, çünki bunlar daha çox qabaqcıl müəyyən qədər tədbirlər, qabaqlayıcı tədbirləri əldə etmirlər. Üçüncü növ müəyyən qədər səviyyə bu idarə etmə sistemi istehsal sistemlərinə fəal təsir etməyə, onun inkişafına və təkmilləşdirməsinə yardım göstərməyə başlayan müəssisələr. Yəni bunlar daha çox idarə etmə sistemini müəyyən qədər təkmilləşdirən müəssisələrdir. Belə müəssisələrdə rəqabət mübarizəsindəki uğur istehsal funksiyalarını deyil, məhz idarə etmə funksiyalarının müvəffəqiyyətinin hesabına müəyyən qədər bunlar qabağa gedirlər. Və dördüncü müəyyən qədər səviyyə rəqiblərin bir neçə il qabaqlayan müəssisələr. Yəni, faktiki olaraq bunlar dünya səviyyəli müəssisələrdir və məhsulun yüksək keyfiyyəti ilə bütün ölkələrdə nüfuzunu qazanmışdılar. Beləliklə, hansı fikrə gəlib çıxırıq biz sizlə? Rəqabət mühitinin mövcud olduğu bazar şəraitində istehsalın səmərəliyinin artılması üçün elə təsərrüfat strategiya lazımdır ki, onlar uzunmüddətli mənfəətin əldə edilməsinə, müəssisənin maliyyə vəziyyətinin dayanıklılığının və rəqabət qabiliyyətinin nisbətən uzun müddət üçün yönəlmə imkan yaratsınlar. Qısa müddət üçün yüksək mənfəətli təmin etmək üçün müəssisə istehsalın səmərəliyin artırmaya da bilər. Müəyyən qədər artırmaya da bilər. Yəni yenə təkrarlayıram ki, qısa müddət üçün yüksək mənfəətinin təmin etmək üçün müəssisə istehsalın səmərəliyini artırmaya da bilər. Lakin bu halda gələcək rəqabət mübarisində öz mövqelərini itirəcəkdir. Yəni çünki qısa müddətli strategiya müəyyən qədər bunlar öz belə deyək ki, idarə etməsində üstünlük əldə edirlər. Yəni beləliklə ümumiyyətlə bilmək lazımdır ki, uşaqlar, dünyada iki növ strategiya istər-istəməz mövcuddur. Yəni biz deyə bilmərik ki, ancaq üstünlük birinci strategiyadır ya ikinci strategiya. Hər iki strategiya belə deyək ki, bazarda vəziyyət yarandığı səviyyədən asılı olandan, məsələn, özünün iqtisadi vəziyyətdən asılı olan biz iki strategiyadan istifadə edə bilərik. Birinci strategiya kapitalın geniş təkrar istehsalını təmin edən strategiyasıdır. Yəni belə deyək ki, istehsalın səmərəliyinin yüksəldilməsi, onun daha da intensivləşdirilməsi üzrə tədbirlər son nəticədə istehsalın texniki cəhətdən modelləşməsinə, elmi texniki tərəqqinin, müəyyən qədər nailiyyətlərin tətbiqini, idarə etmə sistemini və əməyin təşkilinin yenidən qurulmasına belə deyək ki, tələb edir. Yeni sənaye tikintisi üçün iri miqyaslı investisiyalar tələb edir. Yəni biz görürük bu. Və müəyyən qədər
İri həcmli xərclərin ödəmə müddətinin böyük və orta hesabla 7-8 ildən sonra mənfəət gətirir. Yəni biz bunu görürük ki, mənfəət alması nisbətdə çox vaxt tələb edir. Yəni bax, ikinci tip strategiyası isə, ikinci tip strategiya müəssisənin təsərrüfat strukturunda manevr etmək, yəni onun aktivlərini kapital bazarında möhtəzlik və məhsulun qiymətini süni sürətdə qaldırmaq yolu ilə cari maliyyə göstəricilərinin belə deyək ki, optimallaşdırması və qısa müddətli mənfəət maksimallaşdırması yönəldilməsidir. Yəni biz bilirik ki, bax bu iki strategiya əlbəttə dünya bazarında müəssisələrində çox böyük və əlbəttə geniş istifadə olunur. Təbii ki, strategiyanın hər biri tipində müəyyən müəssisənin təsərrüfat və istehsal xüsusiyyətlərinə uyğun qalan çox sayıdə müxtəlif növlər ayırmaq olar. Bu baxımdan birinci tip strategiyada aşağıdakilər aid eləmək olar. Yəni, bunlar hansılardır? Birinci, istehsal xərclərin minimallaşdırması strategiyası, müəssisənin nəzarət etdiyi satış bazarının payının artırılması strategiyası, yəni bazar payının strategiyası çoxalmasıdır. Elmi texniki layihə konstruktor işlərin innovasiya planlaşdırmasının strategiyasıdır. Yəni istehsal xərclərini minimallaşdırarkən avans olunmuş əsaslı xərclərin azalması nəticəsində mənfəət artır. Yəni bax bu əlbəttə istehsalın səmərəliliyinin artımı, məcmu əmək məsərflərinin azalması, istehsalda daha məhsuldar texnikanın, xammal və materiallarından qanaətlə belə deyək ki, istifadə eləməsi, istehsalın təmərküzləşdirilməsinin artımı və yəni biz görürük ki, bax bunun hesabına bu genişlənə bilər. Yəni bax bunu nəzərdə almalıdır. Və əgər biz ikinci tipin strategiyasını desək, buna aşağıdakini aid edilmək olar. İstehsal xərclərinin maksimallaşdırılması, süni sürətdə artılması yəni əsasında strategiyasıdır. İstehsal xərclərinin artımının istehlakçılara keçirməsi strategiyasıdır. Və belə deyək ki, elmi texniki layihə konstruktor işlərinin imitasiya proqramlaşdırmasıdır. O cümlədən kapital qoyuluşların portfeli ilə manipulyasiya eləməsidir. Daha çox, yəni biz ikinci tipdən danışanda, yəni istehsal xərclərinin belə deyək maksimallaşdırmasından danışanda, əlbəttə siz deyə bilərsiniz ki, nə marağı ola bilər, amma bu elə sahələrdə ola bilər ki, dövlət bu sahələrin inkişafında çox maraqlıdır və bu sahələrin inkişafına böyük subsidiyalar buraxılır. Məsələn, biz götürə bilərik, ABŞ-da bu strategiyadan hərbi sənaye kompleksinin müəssisələrində də daha geniş istifadə olunur. Yəni, bax, bunu götürə bilərik. İkinci strategiyanın əsas addımlarından biri kapital qoyuluşları portfeli ilə manipulyasiya belə deyək ki, strategiyasının çərçivəsində biz deyə bilərik ki, fəaliyyətdə olan müəssisələrin yəni alqı satqısı, müəssisələrin birləşməsi və fund birjalarında qiymətli kağızların əməliyyatları, yəni biz bilirik ki, bu səhimlərdir və s. Qiymətli kağızların əməliyyatları rolu ilə müəssisələrin digər müəssisələr tərəfindən belə deyək ki, udulması, yəni birləşməsi baş verdiyi halda kapitalın qeyri-məhsuldar yayındırılması nəticəsində istehsal səmərəliliyinin dinamikası müəyyən qədər neqativ təsir göstərir. Yəni, əsas nəyə biz baxmalıyıq uşaqlar? Strategiya tiplərinin hər birinin üstünlüyü müəssisənin təsərrüfat fəaliyyətinin bir sıra amillərin təsiri ilə müəyyən edilir. Məsələn, misal üçün, aparıcı Yapon firmalarında strategiyası üçün hər şeydən əvvəl istehsalın artan diversifikasiya səciyyəvəsidir. Yəni, diversifikasiya nədir? Yəni, olan istehsalın, misal üçün, olan istehsalın təzə şaxələnməsi, təzə sahələrin genişlənməsini imkan verməsi. Yəni, diversifikasiya yeni sahələrin inkişafında müəyyən qədər müəssisələrin, belə deyək ki, fəaliyyətinin genişləndirməsidir. Və burada biz görürük ki, bu yeni ideyaların, texnologiyanın meydana gəlməsidir.
Yeni bazara çıxışının zəruriliyini və ya firmanın artım sürətlərini, belə deyək ki, zəifləməsi təhlükəsinin yaranması ilə əlaqədardır. Yəni, hökumətin sənaye siyasəti istehsalının diversifikasiyasının dəstəkləyidir. Yəni, biz görürük ki, təzə yeni sahələrin açılmasıdır, belə deyək ki, şaxələnməsidir. Əlbəttə, bu imkan yaradır ki, əlbəttə, birinci tip strategiyasının daha üstünlüyü verməsi. Nə qədər də o riskli olsa da, yəni ondan gələn gələn daha gec olsa da, amma daha sabit inkişafa nail olmağa imkan verir. Yəni, bax, buna əlbəttə yəni imkan verir. Yəni, Yaponiya sənaye şirkətləri yeni bazarları mənimsəyərək əvvəlcə istehsal xərcləri üzrə liderlik etməyə çalışırlar. Yəni, istehsal xərcləri azalmağa, nail olmağa çalışırlar. Çünki bu onlara bazarın kiçik bir hissəsini ələ keçməyə və sonra da onun tədricən genişləndirməyə imkan verir. Yəni, qısa, balaca, onlar təzə məhsulu istehsal edərkən əvvəl, belə deyək ki, zəbt olmayan bazarlara, belə deyək ki, öz məhsullarını təqdim edirlər. Sonra yavaş-yavaş o qısa xırda bazarlarda məşhur olan sonra, yəni öz məhsullarının tanındığına sonra, onlar artıq bazarları genişləndirməyə imkan verirlər, əlbəttə. Yəni, ona görə bazarın müəyyən payını əldə etdikdən sonra isə innovasiya fəallığı və istehsalın təkmilləşdirilməsi daha çox əhəmiyyət kəsb edir. Yəni, bax, bu qısa formada uşaqlar, bu sizin birinci sualınızdır. Beləliklə, keçək ikinci sualımıza uşaqlar. Müəssisənin iqtisadi strategiyasının hazırlanması mərhələləri. Yəni, bayaq qeyd edilən kimi planlaşdırma məqsədlərinin formalaşdırması, prioritetlərin onların əldə edilməsi vasitələrinin və metodların müəyyən edilməsi prosesidir. Planlaşdırma prosesi bir neçə istiqamətə əhatə edir. Onların biri də əlbəttə proqnozlaşdırmadır. Daha doğrusu, müəssisənin strateji məqsədlərinə əldə edilməsi planların, yəni perspektiv və strateji planlaşdırma hazırlanmasıdır əsasında. Strateji planlaşdırma nədir? Strateji planlaşdırma idarə etmənin yuxarı səviyyəsində cəmləşir və müəssisə fəaliyyətinin müxtəlif tərəflərinin inkişafını, meyillərini müəyyən edilməsi, onun fəaliyyəti üçün ən əlverişli şəraitin hesablanması və seçilməsi məqsədi ilə, misal üçün, məqsədini daşıyır və strateji planlaşdırmanın mənası bazarın təhlilinin müasir metodlarının tətbiqi əsasında investisiyaların, istehsal satış və elmi texniki qərarların əsaslandırılması səviyyəsini yüksəltməkdədir. Yəni, bazar şəraitində strateji planlaşdırma yalnız istehsal həcminin artırılmasına və məhsulun keyfiyyətini yaxşılaşdırmasına deyil, həm də faktiki olaraq konkret istehlakçı qruplarının tələbatlarının ödənilməsinə müəyyən qədər yönəlmişdir əlbəttə. Ümumiyyətlə, nəzərə almalıyıq ki, uşaqlar, strateji planlaşdırma ilə məşğul olarkən müəssisə həmişə xarici mühitin təsirini nəzərə almalıdır. Yəni, müəssisənin, belə deyək ki, qarşılaşdığı təhlükələr və imkanları adətən 7 sahəyə bölünür. Yəni, iqtisadiyyat, siyasət, bazar, texnologiya, rəqabət və beynəlxalq vəziyyət və demək olar ki, sosial davranış. Yəni, yuxarıdakı mənim göstərdiyim sxemdə siz görürsünüz ki, yəni, xarici mühitin deyərkən biz hansı, deyək ki, 7 sahəni və mümkün olan təhlükəni əlbəttə nəzərə almalıyıq. Ümumiyyətlə, xarici mühitin amillərinin təhlili müəssisənin güclü və zəif tərəflərinin haqqında tam təsəvvürünün edilməsi, belə deyək ki, satış proqnozunun hazırlamağa imkan verir ki, bu da faktiki olaraq bütün firma daxili proqnozlaşdırmanı
əsasını təşkil edə bilər. Yəni, bax, bu əksər, ümumiyyətlə, nəzərə almalıyıq ki, uşaqlar, əksər müəssisələr maliyyə və ya təqvim ili üçün satışın qısa müddətli proqnozlarını hazırlayırlar. Yəni, əgər satışdan söhbət gedirsə, əlbəttə. Belə proqnozlar yarım illik və rüblik dövrlərə, belə deyək ki, əhatə edə bilər. Orta müddətli proqnozlar adətən və orta müddətli əgər planlaşdırmadan söhbət gedirsə, bu 2-5 ilə də qədər dövrü əhatə edə bilər əlbəttə. Və nəzərə almalıyıq ki, orta müddətli proqnozlar iqtisadi konyunkturada, yəni bazarda olan vəziyyəti, iqtisadi konyunktura bu deməkdir uşaqlar, tələb-təklif səviyyəsi, əhalinin sayında və tərkibində mümkün dəyişikləri təsirini nəzərə almağa kömək edir. Və beləliklə satışın proqnozlaşdırılması üçün bir çox metodlardan istifadə olunur. Sizdən sizin materiallarınızdan hansı ki mən sizə göndərəcəyim 10 metoda yaxın göstərilir. Amma mən istəyərdim ki siz heç olmasa bu 5 metoda fikir verəsiniz. Birinci metod ya götürsək sizlə əlbəttə ən sadə metodlardan biridir. Müəssisənin müxtəlif xidmətlərin və şöbələrin belə deyək ki rəhbərlər arasında sorğu keçirilməsi. Bax budur. Yəni ola bilər. İkinci metodu mən burada sizə göstərmişəm. Yəni bu keçmiş dövrün dövriyyəsi arasında belə deyək əsasında da əsasında proqnozu, yəni bunu nəzərə tuturuq ki, yəni bu əlbəttə əgər stabil tendensiya varsa, əlbəttə biz buna keçmiş dövrün həcminə baxanda və belə deyək ki, malların çeşidinə fikir verəndə əlbəttə biz ona əsasən proqnoz verə bilərik. Üçüncü korrelasiya təhlilidir uşaqlar. Yəni müəssisədə məhsulun satışına təsir edən statistik amillərin müəyyən edilməsidir. Yəni bax bu da ola bilər metodlardan biri. Dördüncü metod misal üçün müəssisədə satışın yəni faktiki olaraq bazarın payı əsasında proqnozlaşdırmasıdır. Yəni siz burada fikir verirsiniz ki, bax bu dördüncü metodu mən nəzərdə almışam. Beşinci metod əlbəttə biz başa düşürük ki, əlbəttə ən vacib metodlardan biri marketinq tədqiqatlarıdır. Bu bazarın əlbəttə öyrənməsidir, istehlakçıları təhlil etməsidir. Belə deyək ki, müəssisənin istehsal etdiyi məhsulunun bazarda analoji, belə deyək ki, müəssisələrdə istehsal olunan vəziyyətidir. Onlara belə deyək ki, bu müəssisənin istehsal olmuş məhsulun rəqabət qabiliyyətidir və hansı üsullardan istifadə edib gələcəkdə istehsalın genişlənməklə satışın həcmini müəyyən qədər genişləndirmək mümkün olar. Yəni, burada reklam vasitələrindən söhbət gedir və s. Yəni, bax, buna da bu metoddan da istifadə olunur. Yəni, qalan metodları əlbəttə siz öz materiallarınızda fikir verə bilərsiniz və əlbəttə nəyi başa düşmədiniz, mən sizə böyük məmnuniyyətlə başa sala bilərim. Yəni, bax, bu sizin faktiki olaraq İkinci sualınızın cavabı. Keçək üçüncü uşaqlar sualımıza. Müəssisənin istehsal proqramı və istehsal gücü. İstehsal proqramı nə deməkdir uşaqlar? İstehsal proqramı müxtəlif tələbatları təmin etmək üçün nəzərdə tutulan və müəyyən olmuş nomenklaturda, çeşiddə və keyfiyyətdə məhsul buraxılışı üzrə plan tapşırığının sistemidir. İndi sual yaranır ki, əlbəttə, çeşid nədir, nomenklatur nədir? Yəni, biz bu ifadələrdən sizlə istifadə eləmişik, amma istəyərdim daha konkret sizə artıq iqtisadi baxımdan bunu açım. Çeşid istehsalçı müəssisənin bazara təklif etdiyi malları yığımıdır. Yəni, bax, bu əsasında götürülür. Yəni, əmtəalərdə hansı ki, bunlar bazara satmaq üçün istehsal edilir. Nomenklatura isə müəssisənin istehsal etdiyi məhsulların ad-bad siyası və bütün məcmusudur. Yəni, malın növü, yəni biz götürsək sizə, misal üçün, dəzgahdır, avtomobildir, traktordur və s. Funksional xüsusiyyətlərinə, keyfiyyətinə və qiymətinə uyğun olaraq çeşid qruplarına, tiplərinə bölünür. Yəni, biz bax, bunu da əsasını götürə bilərik. Misal üçün, soyuducular 1, 2 və 3 kameraları modellərlərə və soyuducu kameralar təmsil olunur. Yəni, soyuducu kameraların isə
həcminə və bir sıra texniki göstəricilərində, məsəl üçün, fərqləndirə bilərik. Yəni, ona görə biz deyirik ki, əlbəttə, nomenklatur daha geniş mənada məhz ifadə əsasında biz istifadə edən bir termindir, əlbəttə. Əgər biz istehsal proqramından danışsaq, uşaqlar, istehsal proqramının tərtibi üzrə işlər müxtəlif istehsal tipləri üçün müəyyən xüsusiyyətlə maliklər. Yəni, biz bilirik sizindən artıq 3 istehsal tipi var. Bu, fərdidir, serialıdır və kütləvidir. Misal üçün, mən heç olmasa fərdinlə kütləvində istehsal proqramının xüsusiyyətlərindən sizə danışmaq istəyərdim. Fərdi və xırda serialı istehsal üçün istehsal proqramı məhsulun istehlakçılara təhvil verməsi üçün təsdiq olunmuş müddətlərə uyğun olaraq belə deyək ki, məmulatların istehsalı qrafik əsasında hazırlanır. Yəni, bax, buna əsasən məmulatların istehsala və istehsaldan buraxılmasının təqvim qrafikləri, texnoloji proseslərinin gedişinin əks istiqamətində tərtib edilir. Kütləvi istehsal adətən biz bilirik ki, axın metodu ilə həyata keçirilir və bununla əlaqədar olaraq istehsal proqramı rüblər və aylar üzrə bölünməklə müəssisəyə və bütün əsas sexlərə, artıq biz bilirik ki, əsas, köməkçi, xidmətçi sexlər var və bu məhz bütün əsas sexlər üzrə eyni vaxtda hazırlanır. Yəni, beləliklə başa düşürük ki, kütləvi istehsal, belə deyək ki, axın metodu ilə həyata keçirilir və bununla əlaqədar olaraq istehsal proqramı rüblər və aylar üzrə bölünməklə müəssisə və bütün əsas səhlər üzrə eyni vaxtda hazırlanır. Yəni, bax, buna əlbəttə biz sizinlə məhz fikir verməliyik. Ümumiyyətlə, istehsal proqramı yaradılarkən riyazi proqramlaşdırma metodlarından köməyi ilə istehsal proqramının optimal variantını əldə etmək olur. Əlbəttə, bu daha müəyyən qədər keyfiyyətli və daha dəqiq bir üsul olardır. Ümumiyyətlə, daskada siz fikir verirsiniz ki, uşaqlar, istehsal proqramlarında, bax burada göstəricilər, 3 cür ifadə oluna bilərlər. Yəni, natural formasında əmək və dəyər göstəriciliyi, belə deyək ki, istifadə olunur. Natural göstəricilər həmcins məhsul buraxılışın zamanı tətbiq olunurlar, yəni əlbəttə biz götürə bilərik sizindən. Lakin natural ölçülərdən istifadə zamanı xarakterinə görə müxtəlif olan natural göstəriciləri ümumiləşdirmək qeyri-mümkündür. Ona görə biz çox vaxtı natural göstəricilərin tətbiqi dairəsini genişlətmək üçün şərti natural göstəricilərdən istifadə olunur. Bu zaman şərti vahid kimi həmcins məmulatlarının biri qəbul olunur. Yerdə qalan isə məmulatları şərti olaraq məhz buna məhz bərabərləşdirirlər. Yəni, misal üçün, məsələn, bir ton şərti yanacaq. Biz bilirik ki, misal üçün, yanacaqların növləri var, əlbəttə, onların aktanlığı əsasında formalaşır və s. Ona görə, misal üçün, eyni müəssisədə bir neçə növ yanacaq istehsal edəndə, əlbəttə, onları bir-birinə bərabərləmək olmaz. Siz özünüz bilirsiniz ki, hələ heç nə yox, biz benzindən danışanda onların markalarına baxanda, əlbəttə, fərqli-fərqli markalardır. Amma onları müəyyən qədər ümumiləşdirmək üçün şərti, misal üçün, yanacaq ifadəsindən istifadə olunur. İstehsalın ikinci göstəricilər əmək göstəriciləridir. Yəni, bunu da siz görürsünüz. Yəni, əmək göstəriciləri bir qaydada olaraq norma saatla ifadə olunur. Yəni, biz bilirik artıq norma saat nə deməkdir. Sizlə əmək haqqı keçəndə biz əlbəttə ondan sizlə danışırdıq. Onlardan əmək məhsuldarlığının, əmək ödəlməsi, ölçüsünün hasilat normasını və s. təyin edilməsi üçün çox vaxtı belə deyək ki, natural göstəricilərlə üzləşdikdə məhz bu daha rahat formadan istifadə olunur. Ən əlbəttə, ən geniş istifadə olunan və ən dəqiq belə deyək ki, istifadə olunan göstəricilər
Bu forması, bu dəyər formasıdır. Əlbəttə, istehsalın həcminin dəyər göstəriciləri ümumiləşdirici xarakter, belə deyək ki, daşısa da, xarakterlərdə daşısa da, müəssisənin planının bütün bölmələrində qarşılıqlı əlaqələrin zamanı imkan verir ki, onları bir-birinə nə uyğunlaşdırsın. Yəni, faktiki olaraq biz görürük ki, dəyər formada olan göstəricilər universal göstəricilər hesab olunur və müəyyən qədər mən burada sizə bunların bir neçə formasını göstərmişəm. Birinci göstərici, hansı ki, biz yenə də deyirik ki, müəssisənin istehsal proqramında istifadə olunan, dəyər formasında ifadə olunan əmtəlik məhsul həcmidir. İkinci, ümumi məhsul həcmidir. Üçüncü, biz sizinlə götürsək, satlıq məhsulun həcmidir. Və dördüncü, xalis məhsul həcmidir. Yəni, bax, bunların indi biz sizinlə xırda da olsa gərək açaq və ümumiyyətlə onların arasında fərqləri müəyyən etməliyik. Birinci, əlbəttə, əmtəlik məhsulun həcmi. Yəni, biz bura nəyi daxil edirik və nəyi nəzərə almırıq. Birinci, əmtəlik məhsulun həcmi bu formula əsasında göstərilir. NM, özünüz görürsünüz ki, bu əmtəlik məhsulun həcmidir. Yəni, manatla, doğrultuyla və s. yəni dəyər formasında ifadə olunur. TH burada kənara satılmaq üçün nəzərdə tutulmuş hazır məmulatları da. Yəni, bunların dəyəridir. Ola bilər məhsul ola bilsin, ola bilər xidmət dəyəri də ola bilər və s. işin qiyməti ola bilər və s. TE, müəssisənin özünün əsaslı tikintisinin və qeyri-sənaye təsərrüfatlarının ehtiyacları üçün hazır məmulatların dəyəridir. Ola bilər ki, siz o məhsulları özünüz, belə deyək ki, istehsal edəsiniz və ona görə bura daxil olur. TY, bu kənara satılmaq üçün nəzərdə tutulmuş müəssisənin özünün istehsal olunan yarım fabrikatlarıdır. Artıq biz sizinlə dövriyyə vəsaitlərdən danışanda yarım fabrikatları nəzərə almışdıq. Biz bilirik ki, bu nə tam istehsal olunmuş məhsuldur, nə də belə deyək ki, xam maldır. Artıq buna belə səviyyədə məhsuldur ki, biz onu məhz tam istifadə eləmək üçün üzərində tamamlama işləri aparmalıyıq. Ona görə biz görürük ki, yəni TY kənara satılmaq üçün nəzərdə tutulmuş və müəssisənin özünün istehsal olunan yarım fabrikatların köməkçi və yardımcı təsərrüfatların məhsullarının dəyəridir. F müəssisənin özünün xüsusi istehsalı olan əsas fondların dəyəridir. Artıq biz bilirik ki, əsas fondlar nədir və ola bilər ki, müəssisədə hər hansı bir məhsul istehsal olarkən o cümlədən əsas fondlardan da istifadə olunur. İstehsal olunur, özür istəyirəm. Keçdi ikinci göstəriciyə, ümumi məhsul həcmi. Biz görürük ki, bu daha belə deyək ki, geniş ifadədə olan göstəricidir. Ümumi məhsul həcmindən istehlakçının yerindən və məhsulun hazırlıq dərəcəsindən asılı olmayaraq yerinə yetirilmiş və ya yerinə yetirməmiş nəzərdə tutulan işlərin ümumi həcmidir. Yəni biz burada görürük ki, bura daxil olan birinci əmtəlik məhsulun həcmidir. Əlbəttə, onun üzərinə biz nəyə gəlirik? Fərqi, nəyin fərqi? Uyğun olaraq müvafiq dövrünün axırına və əvvəlinə bitməmiş istehsalın dəyəri. Əlbəttə, bunu mütləq biz əsasını götürərik. Çünki bitməmiş məhsul üzərində müəyyən tamamlama işlərinin aparılması tələb olunan məhsullardır. Keçdi, üstünə yenə gəlirik biz. Yenə nəyin fərqini? Yenə müəyyən dövrünün axırına və əvvəlinə uyğun olaraq müəssisənin özünün istehsalı olan xüsusi alətlərdir, yarım fabrikatlardır və belə deyək ki, vəsait dəyərlərdir. Beləliklə biz başa düşdük ki, bu ümumi məhsulun həcmidir. Keçdik üçüncü göstəriciyə, satlıq məhsulun həcmi. Yəni, bax, bu üçüncü göstəricidir, uşaqlar, biz sizinlə görürük. Burada biz bu nə göstəricidir? Satlıq məhsulun həcmi müəssisənin istehsal təsərrüfat fəaliyyətinin nəticələrini qiymətləndirmək üçün əsas göstəricilərindən biridir. Yəni, o yüklənib
istehlakçılara göndərilmiş və pulu ödənilmiş məhsulun həcmini əks edir. Yəni, aşağıdakı düsturla biz baxırıq. Yenə də burada nəyi nəzərə alırıq? Yenə də əmtəlik məhsulu götürürük biz buzda. Yəni, NC bu satlıq məhsul bərabərdir. Əmtəlik məhsulun üzərinə biz nəyin fərqini gətiririk? Yenə, amma burada fikir verin ki, uyğun olaraq müəyyən dövrün əvvəlinə və axırına satılmayan məhsulun qalığını. Yəni, burada əvvəl biz əvvəlini götürürük satılmayan məhsulunu. Çıxırıq, belə deyək ki, hesabat dövrünün axırına satılmayan məhsulu. Və üstünə gəlirik, yəni, yenə də məhz uyğun olaraq müəyyən dövrün əvvəlinə və axırına alıcının, belə deyək ki, məhsuliyyətli mühafizəsində olan məhsulun dəyərini. Bax, bu, əlbəttə, olacağı üçüncü göstərici və keçdiyi, əlbəttə, dördüncü göstəriciyə xalis məhsul göstərici. Yəni, xalis məhsul müəssisədə yaradılan yeni dəyərdir. Yəni, burada görürük ki, bura faktiki olaraq əmək haqqı, yəni işçilərin ödənilmiş və ödənilməmiş, lakin vergi və müxtəlif ödənicilər şəklində maya dərininə daxil edilmiş və mənfəətin məbləği daxildir. Yəni, faktiki olaraq, mən burada bunu aşağıda görsətdim, onun sadələşmiş forması əmək haqqı, üstəgəl mənfəət. Yəni, bax, bunun əsas götürülür. Sizdən kitabda daha mürəkkəb düsturunu veriblər, yəni, birinci düstur. Yəni, biz yenə başa düşürük ki, başqa müəssisələrdə yaradılmış və məhsulun üzərində keçirilən dəyər, yəni xammal, material, enerji və yanacaq üçün xərclər, amortizasiya ayırmaları və belə deyək ki, xalis məhsula daxil edilmir. Və biz burada görürük ki, xalis məhsul bərabərdir. Nə? Yəni, biz görürük ki, satlıq məhsuldan, yəni NC-dan biz çıxırıq məhsulun tərkibindəki maddi məsrəflərin dəyəri, MM və çıxırıq məhz amortizasiyanı, yəni əsas fondların amortizasiya ayırmalarının məbləği. Yəni, bax, buna əsasən biz sizlə başa düşdük ki, burada xalis məhsul nəyi nəzərdə tutur. Keçdik sizinlə bu sualın məhz ikinci hissəsinə, müəssisənin istehsal gücü. Çünki istehsal proqramı birbaşa istehsal gücündən asılıdır və mən istəyərdim ki, ümumiyyətlə biləsiniz ki, istehsal gücü dedikdə müəyyən dövrdə, yəni bunu fikir verin uşaqlar, diqqətlə, istehsal gücü dedikdə müəyyən dövr ərzində daha çox biz bir il istifadə edirik bu dövrü. Əsasən bir il ərzində müəssisədə mövcud olan bütün resurslardan ən yaxşı istifadə olmaqla müəyyən nomenklaturda və çeşiddən olan məhsulun maksimal buraxılışı başa düşülür. Yəni, müəssisənin istehsal gücü bir qaydada olaraq əsas sexlərin, sahələrinin və ya agregatların daha doğrusu, məhsulun istehsalı üzrə əsas texnoloji əməliyyatları yerinə yetirmək üçün və də yerinə yetirilən struktur vahidlərinin gücünə görə hesablanıb. Yəni, bax, bunu da nəzərə almalıq biz sizinlə. Yenə təkrar edirəm ki, məhsulun istehsal gücü bir qaydada olaraq əsas sexlərin, sahələrin və ya agregatların daha doğrusu, məhsulun istehsalı üzrə əsas texnoloji əməliyyatları yerinə yetirilən struktur vahidinin gücünə görə hesablanır. Plan dövrü üçün istehsal gücü planda nəzərdə tutulan nomenklaturdan və çeşiddən asılı olaraq hesablanır. Yəni, bax, buna əsasən hesablanır. Hesabat dövründə mövcud olan istehsal gücü faktiki məhsul buraxılışına uyğun olan nomenklaturda da çeşiddə də hesablanır. Yəni, ümumi şəkildə, mən indi sizə düsturu göstərirəm, yəni, ümumi şəkildə, belə deyək ki, istehsal gücü necə hesablanır? Beləliklə, uşaqlar, davam edək. Bayaq deyilən kimi, istehsal gücünü artıq biz başa düşdük günlərdir və müəssisənin istehsal gücü ümumi şəkildə aşağıdakı düsturla biz göstərə bilərik. Yəni, bax, bu birinci düsturdur. Bax, buna əsasən biz görürük ki, burada istehsal gücü nəyə nisbət edir? Müəssisənin səmərəli iş vaxtının
məsulun vahidinin istehsalı üçün əmək tutumunun əsasında bir vahid əlbəttə məsulun vahidinin hazırlanması üçün əmək tutumuna əsasında onun nisbətində hesablanır. Ümumiyyətlə, istehsal gücünü təyin etmək üçün istehsal prosesi nəzərə almaqla avadanlığın mümkün maksimal və iş vaxtı fondunu məhz nəzərə götürülür. Yəni, bax, buna da nəzər yetirmək lazımdır. Ümumi demək olar ki, çox vaxtı müəssisənin orta istehsal gücünü hesablayırlar. Bax, bu ikinci düstur əsasında biz görürük ki, burada biz nəyi götürə bilərik burada? Birinci əlbəttə MA. MA nədir? MA biz görürük ki, planlaşdıran dövrünün əvvəlinə müəssisənin gücüdür. Yəni, planlaşdıran dövrünün əvvəlinə. Sonra MR. Yəni, ola bilər ki, belə deyək ki, müxtəlif amillər əsasında modernləşdirmə, yenidən qurma, texnika ilə yenidən silahlandırma hesabına istehsal gücünün məhz artımı mövcud ola bilər. Ona görə, bax, bunu da biz əlbəttə nəzərə almalıyıq. Digər tərəfdən isə MC-ni görəndə sizlə görürük ki, yəni bax bu MC göstəricisi, ola bilər ki, əsas istehsal fondlarının sıradan çıxması, başqasına belə verilməsidir, satılmasıdır, yəni bax görürük ki, məhsul nomenklaturasının çeşidinin dəyişdirilməsidir. Bax, yəni bax bu səbəblərdən nəticəsində istehsal gücünün azalması mövcud ola bilər. Ona görə bunu da biz müəyyən qədərindən çıxmalıyıq. Yəni, yeni deyirəm ki, planlaşdırılan dövrünün əvvəlinə olan, belə deyək ki, müəssisənin gücünə biz üstünə gələcəyik, məhz əlavə alınmış ola bilər, modernləşdirilmiş texnologiyanı və o nəticədə istehsalın gücünü arta bilər. Ola bilər ki də hesabat dövründə sizdə hər hansı bir avadanlıq sıradan çıxsın, yəni müəyyən qədər onu siz satmalı olduz və s. Ona görə çıxırıq. Amma burada biz müddəti də nəzərə almalıyıq. Ona görə TPR, yəni görürsünüz ki, il ərzində, yəni biz görürük ki, il ərzində istifadəyə verilmiş əlavə güclərin istifadə aylarının miqdarıdır. Yəni bu ayının ölçüləcəyi, bax bu, əlbəttə. İkinci, belə deyək ki, yəni bunu götürəndə biz sizlə, əlbəttə, burada nəyə fikir verməliyik sizlə? Yəni ayının ölçülür, mən ona görə istəyərdim ki, siz fikir verməlisiniz. Aynən ölçülür bu. İkinci göstəricini götürəndə biz sizlə nəyi nəzərdə tutmalıyıq? Burada yenə də istehsal güclərinin sıradan çıxdığı andan ilin axırına qədər olan ayların miqdarıdır. Yəni, ola bilər sizdə ilin əvvəli yanvardandır, amma sıradan çıxıb, məsəl üçün, nə vaxt? Məsəl üçün, iyunda. Deməli, iyunda çıxıbsa, biz bilirik ki, o çıxan dövründən, yəni ilin axırına qədər dövrü, yəni təfəktiki olaraq 6 ayda bu güc istifadə olunmayacaq. Ona görə biz nə edirik? Onu çıxırıq. Bax, buna əsasında biz əlbəttə, uşaqlar, istehsal gücünü də müəyyən edə bilərik. Bax, bu qısa formada bu sualın yekunu. Beləliklə, uşaqlar, keçək axırıncı suala, yəni bugünkü mövzumuzun axırıncı sualımıza, bu müəssisənin biznes planıdır. Ümumiyyətlə, müasir şəraitdə planlaşdırmanın mühüm vasitələrdən biri də biznes plandır. Ümumiyyətlə, ənəvi olaraq biznes plan təklikdə həyata keçirə bilmədikləri layihələri reallaşdırmaq üçün xarici kömək, yəni tərəfdaş və ya investor ehtiyacı olan kiçik və orta biznes əsas vasitəsi olan məhz planıdır. Ümumiyyətlə, demək lazımdır ki, indiki zamanda biznes planından danışarkən, biznes plan gələcək dövr üçün biznes inkişafı planıdır. Bu planda təsrifat fəaliyyətinin predmeti, əsas ideyaları, strategiyaları, istiqamətləri və coğrafi rayonları əks etdirilir, qiymət siyasəti, bazarın tutumu, strukturu, mal göndərişlərinin və alışların həyata keçirilməsi, malların daşınması, suğortlanması və ehmal şərtləri, müəssisə fəaliyyətinin predmetinin təşkil edən mal və xidmət qrupları üzrə gəlirlərin və xərclərin artmasına təsir edən amillər müəyyən edilir. Yəni, yenə də mən müəyyən qədər təkrar eləmək istəyirəm ki, biznes plan əsas məqsədi,
həyata keçirə bilmədikləri layihələri müəssisə tərəfindən reallaşdırmaq üçün xarici köməyə ehtiyacı olan kiçik və orta biznesin əsas vasitəsidir. Yəni, bax, buna əlbəttə biz fikir verməliyik. Bundan başqa, belə deyək ki, biznes planını danışanda biznes plan həmişə ünvana malikdir. Yəni, ünvan kimi tərəfdaş, investor, yuxarı rəhbərlik və ya dövlət idarəetmə orqanlara çıxış edə bilər. Ona görə də istənilən halda biznes planda ünvanlığı, yəni şəxsin, ola bilər fiziki, ola bilər hüquqi şəxsin maraqları nəzərə alınmalıdır. Burada mən sizə qısa formada da olsa, siz görürsünüz ki, bax bu hissədə biznes planın əsas bloklarını göstərmişəm. Birinci blok xülasədir, ikinci blok ümumi hissədir, üçüncü blok marketing plan hissəsidir. Dördüncü blok operativ plan hissəsidir, amma əlbəttə bütün bu blokları, bu blokların içində olan planlar birbaşa maliyyə bölməsi ilə birbaşa müəyyən qədər əlbəttə əlaqəli olmalıdır. Maliyyə bölməsində biz indi daha geniş danışacağıq. Biz gəlirlər və xərclər planını danışmalıyıq, pul vəsaitlərin hərəkəti və hesab balansından müəyyən qədər əlbəttə danışmalıyıq sizinlə. Yəni bu əsasında biz bax öz işimizi indi quracağıq. Birinci başlayaq xülasədən. Əlbəttə. Xülasə biznes plan predmetinin qısa şərhindən, daha doğrusu biznes planın ünvanlığı, şəxs üçün yeni biznesin kommersiya təklifini və ya investisiya layihəsinin cəlbedici olmasının, belə deyək ki, əsaslandırmasından ibarətdir. Ümumi xülasə deyəndə, yəni ümumi hissədən danışanda, ümumi hissədə biznes planın məqsədləri, yəni maliyyə və qeyri-maliyyə strategiyası və predmeti, yəni məhsulun və ya xidmətlərin özünə məxsusluğu, satış bazarının cari vəziyyəti, layihəçi firmanın tarixi və yeni biznesin yaranması və inkişafının məhz təkan verən ödənilməmiş tələbat nümayişi etdirilir. Bundan başqa layihə ilə məşğul olan, daha doğrusu məşğul olacaq idarəetmə komandası mütləq özünü bu hissədə məhz əks etdirir. Marketing planı yeni biznes üçün əlbəttə bazar tədqiqatlarının nəticələrini göstərir, istehlakçıların profilini, rəqiblərin güclü və belə deyək ki, zəif tərəflərini, bazar coğrafi və digər amilləri qiymətləndirir. Yəni, bu məhz bölmədə məhz bunu əsasını götürürlər. Biznes, bu hissədə biznes planın bu bölməsində təyinatı məhsulun bazarda kifayət qədər alıcısının olduğunu göstərməkdən, istehlakçının məhz bu məhsulu seçiklərini və ya onun ticarət markasının rəqiblərindən üstün belə deyək tutacağını əsaslandırmaqdan, reklam və məhsulun satışı strategiyasında, qiymət siyasətində əsas diqqəti haraya yönəlməsindən ibarətdir. Operativ planlardan danışanda biznes planın predmeti olan malların və xidmətlərin istehsalının yaradılması və inkişafı planlarıdır. Burada yeni biznesin işə salınması mexanizmi, istehsal güclərinin yaradılmasıdır, yaradılmasının ardıcılığıdır, satış kanallarının təşkili, reklamın formaları və büdcəsi, yəni təchizat şəbəkələri, lazım işçi qüvvəsinin tərkibi, sayı və s. kimi müəyyən qədər şərhi verilir. Biznes planın hər bir bölməsinin maliyyə bölməsinə çıxışı olmalıdır. Bayaq qeyd edilən kimi, daha doğrusu maliyyə planının müvafiq mövqeylərini hesablaması üçün lazım olan rəqəbləri və məlumatları məhz olmalıdır. Biznes planının maliyyə bölməsi mütləq 3 əsas sənədi əhatə edir. Bayaq mən deyən kimi məhz gəlirlər, xərclər planıdır. İkinci, biz dedik ki, sizinlə pul vəsaitlərinin hərəkəti planıdır. Bax, bu əlbəttə. Və üçüncüsü, biz götürsək sizinlə hesabı balansdır. Yəni, hesabı balansdır. Yəni, bax, bu 3 hissədən məhz ibarətdir.
Yani bak buna da elbette biz sizinle dikkat yetirmeliyik. Benim esas məqsədim ümumiyyətlə sizin business plan hakkında ümumiyyətlə ümumi belə deyək ki anlayışınız olsun. Misal üçün maliyyə bölməsindən danışanda əsas sənədlərdən biri gelirler ve xərclər planıdır. Ve siz mən sizə göndərimin deyim materiallarda görəcəksiniz burada məhz gelirler ve xərclər planının şablonunu, yani cədvəl əsasında siz burada görəcəksiniz. Ümumiyyətlə nəzərə almalıyıq ki, gəlirlər və xərclər planını tərtib etmək üçün hər şeydən əvvəl satışın həcmi, yəni aylar üzrə hesablamaq, bütün mümkün xərc maddələrini nəzərə almaq və aylar üzrə onların dinamikasını düzgün planlaşdırmaq lazımdır əlbəttə. Bu, mütləq əsasındadır. Sonra bu planı tərtib edərkən mütləq zərərsizlik nöqtəsini də müəyyən etmək lazımdır. Və ona görə ümumi zərərsizlik nöqtəsi modulyasiyasını mən bax burada sizə göstərmişəm. Zərərsizlik nöqtəsi nədir uşaqlar? Zərərsizlik nöqtəsi elə bir vəziyyət əks etdirir ki, bu halda bütün xərclərin və gəlirlərin fərqi sıfıra bərabər olmalıdır. Daha doğrusu müəssisə mənfəət əldə etməsə də heç bir zərər çəkmir. Və ona görə biz buna əsasən, əlbəttə modulyasiyasını göstərəndə biz görürük ki, burada zərərsizlik nöqtəsi nəyə bərabərdir? Burada əlbəttə XUM ümumi belə deyək ki, nəzərə alınmış xərclərdir. Yəni bax bunu əlbəttə biz nəzərə almalıyıq. GM bu məhsul vahidinin qiymətidir. Məhsul vahidinin qiymətidir və məhsul vahidi üçün dəyişən xərclərdir. Yəni bax buna əsasən əlbəttə bu üç göstərici məhz istifadə edərkən zərərsizlik nöqtəsinin bax bu düstur əsasında əlbəttə biz istifadə edə bilərik. Yəni qısa formada da olsa uşaqlar, mən əlbəttə sizə biznes planın əsasında belə deyək ki, danışdım. Və nə sual əlbəttə sizdə yaransa, siz mənə müraciət edə bilərsiniz.